Salam dostlar. Niye xanımlar estetik əməliyyat etdirmək istəyir və edir? Əksəriyyəti bunu istəyir. Son günlər baş verən gündəm məsələsinə mən də öz münasibətimi bildirirəm. Bir həkim kimi, bir psixologiyanı azdan çoxdan bilən bir insan kimi. Bunun dərin psixoloji, sosial, iqtisadi səbəbləri var. Niyə gənc oğlanlar, uşaqlar futbolçu olmaq istəyir bir çoxu? Niyə bəziləri misal üçün narkotik satmaq istəyir? Niyə bəziləri avtomobil ticarəti ilə məşğul olmaq istəyir və s. Demək, xanımlardan başlayaq. Bunun dərin psixoloji səbəblərindən biri odur ki, xanımın figurası yaxşı olanda, baxımlı, gözəgəlimli olanda əks cinsdə bir maraq yaradır. Və eləcə də bizdə cəmiyyətdə bir maraq yaradır. Yəni onun şuuraltı olaraq o xanımın sağlam olması haqqında bir fikir, yəni görüntü olaraq, yəni mahiyyət olaraq bəlkə də sağlam deyil, amma görüntü olaraq görüntünün əhəmiyyəti var bizim kimi cəmiyyətlərdə, əksər cəmiyyətlərdə. Niyə? Çünki bizim toplum, bizim insanlar dərin bilgilərə malik deyil. Yəni kobud səslənsə də savadsızlıq bizdə çoxdur. Yəni əks cinsdə bir həvəs yaradır, bir maraq yaradır ki, yəni o görünüş olaraq bir sağlamdır. Şuuraltı olaraq, yəni kişidə yaxşı figurası olan, gözəlliyi olan bir xanıma qarşı bir şuuraltı bir istək yaranır. Onu sağlamdır, onu yaxşı, sağlam uşaqlar dünyaya gətirə bilər və s. Bu işin yəni şuuraltı tərəfi. Digər tərəfdən yəni baxırlar ki, xanımlar estetik əməliyyat etdirən xanımlara qarşı maraq çoxdur və yaxud da ki, ilk bu işi, bu əməliyyatı etdirən xanımlar daha da məşhurlaşdılar, daha da maraq qazandılar cəmiyyətdə və müəyyən bir maddi gəlirlər əldə etdilər, deyək ki, müğənnilər və s. blogerlər və s. Və yaxud da ki, digər tərəfdən mühitin insana ciddi təsiri var. Deyək ki, bir gənc oğlan uşağıdır, baxır ki, kimsə futbolçu oldu, getdi, böyük uğur qazandı, pullar qazandı və s. Və yaxud da ki, bunun negativ tərəfləri də var. Bir mühitdə baxır, gənclər baxır ki, kimsə narkotik alveri ilə məşğul oldu, həyatını dəyişdi, zənginləşdi və s. Buna qarşı maraq yaranır. Və yaxud da ki, kimsə meyxana dedi, bir uğur qazandı, gəlir əldə etdi, onu tanıyanlar, onun ətrafında, çevrəsində olanlar da bu işə maraq göstərir. Ancaq bizim cəmiyyətdə, dünyanın əksər cəmiyyətləri belədir əslində, oxumuş insanlara o qədər maraq yoxdur. Çünki oxumuş insanlar çox böyük maddi gəlirlər əldə etmirlər. Məsələn, alimlər çoxu maddi sıxıntı içərisindədir, müəllimlər çoxu maddi sıxıntı içərisindədir, həkimlər çoxu maddi sıxıntı içərisindədir və s. Yəni, həm mühitin təsiri var insana. Gənclər baxırlar, hamı uğur qazanmaq istəyir də, baxırlar ki, negativ yolla, pozitiv yolla və s. hər hansı bir yolla kimsə uğur qazandısa, onun məşğul olduğu işə bir maraq yaranır. Əslində bu bir problemdir, cəmiyyətin problemidir. Dünyada da var, amma bizdə daha çoxdur. Əgər bizim cəmiyyətdə oxumuş, hansısa bir kəşf etmiş, ixtira etmiş, yəni biliyi ilə, elmi ilə böyük nailiyyətlər əldə etmiş insanlar olsa və yaxud da ki, dövlət oxumuş, bilgili, savadlı insanlara daha böyük dəstək vermiş olsa, onların maddi vəziyyəti daha yaxşı olmuş olsa, yerdən qalxan gənclər də buna maraq göstərəcəkdir. Baxacaq ki, hansısa bir alim böyük bir gəlir əldə elədi, məşhurlaşdı, uğur qazandı, maddi gəlirlə maddi rifah halını yaxşılaşdırdı. Gənclər də buna meyil eləyəcək.
Yəni dövlətin siyasəti bu yöndə qurulmalıdır əslində. Və bu yöndə qurularsa dövlətin siyasəti, o zaman bir xalq, cəmiyyət, millət olaraq biz daha çox inkişaf edəcəyik. Çünki ən böyük gəlir gətirən elmdir. Baxın, mobil telefonların ixtirası, bunu hansısa bir alim ixtira eləyib də, həmən şirkətlərə, ölkələrə nə qədər böyük gəlir gətirib. Kompüterin ixtirası, mobil telefonlar, digər müasir bir cihazların, yəni deyək ki, ağıllı bir cihazlar və yaxud da ki, hansısa bir fərqi yoxdur, tibbi avadanlıq olsun, müasir və s. Yəni, və yaxud da ki, avtomobil olsun, müasir, belə deyək, innovativ texnologiyalara malik olan istənilən bir sistemin tətbiqi ilk növbədə onun kəşfindən başlayır. Onu da hansısa bir alim edir. Yəni, bunu biz təlqin etsək cəmiyyətə bir dövlət olaraq, əlbəttə ki, insanlar buna meyl eləyəcək və nəticədə hamı inkişaf edəcək. Hamı inkişaf edəcək, dövlətin də gəliri artacaq, insanlar da daha doğru yola gələcək və s. Yəni, işin kökündə bu dayanır əslində. Ona görə də biz, belə deyək də, cəmiyyətin sifarişi bundan ibarətdir. Yəni, kimsə gedib estetik əməliyyat edirsə, kimsə gedib, nə bilim, meyxana deyirsə və yaxud müğənnilik edirsə və yaxud, nə bilim, avtomobil ticarəti ilə məşğuldursa, yəni, biz onları qınamalı deyilik, necə deyərlər. Biz öz zövqümüzü, öz sifarişlərimizi dəyişməliyik. Yəni, cəmiyyət olaraq biz elə bir şeyə dəyər verməliyik, cəmiyyət və dövlət olaraq elə bir şeylərə dəyər verməliyik ki, o şeylə cəmiyyətin inkişafına, dövlətin gələcəyinə töhfələr vermiş olsun. Yəni, işin əsas kökündə bu durur. Yoxsa, yəni, biz kimsə estetik əməliyyat elədik, kimsə, deyək ki, başqa bir, nə bilim, müğənnilik elədi və s. və ilaxır. Yəni, bunu tənqid etməklə bu məsələ həll olan deyil. Yəni, işi kökündən həll etməliyik. Və yaxud da ki, misal üçün, xəstəxanada, deyək ki, dünən paylaşmışdılar, Elmi Tədqiqat Travmatologiya və Ortopediya İnstitutunda rentgen cihazının hansısa bir, orada bir ya sistemdəmi, ya cihazda mı problem yaranmış, dəhşət növbələr yaranmış və digər dövlət xəstəxanalarında bu problemlər yaşanır. Və insanlar başlayır həkimləri qınamağa çoxu. Yəni, burada həkimlik bir şey yoxdur əslində. Yəni, orada bir 5 dənə rentgen cihaz olsa, biri xarab olsa, 4 işləyəcək. Və yaxud da ki, həkimlərin maddi rifah halı yaxşılaşdırılsa, o zaman həkimlər ölkədən getməyəcək, qalıb işləyəcək, insanlara xidmət göstərəcək və növbələr azalacaq. Yəni, təəssüf ki, cəmiyyətimiz, insanlarımız bu pərdə arxası nüansları görmürlər, yəni işə səthi tərəfdən baxırlar. Ona görə də problemlər qalmaqda davam edir. Sağ olun, sağlam olun, hamıya uğurlar.